Moskvada Müstəqil Dövlətlər Birliyi ölkələri xarici işlər nazirləri şurasının iclası keçirilib. Tədbirdə Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov da iştirak edib. Əvvəlcə məhdud formatda keçirilən görüşdə nazirlər beynəlxalq siyasi prosesləri, Müstəqil Dövlətlər Birliyi çərçivəsində əməkdaşlıq, həmçinin Böyük Vətən Müharibəsinin başlamasının 80 illiyi münasibəti ilə birliyə üzv ölkələrin dövlət başçılarının MDB xalqlarına və dünya ictimaiyyətinə müraciət layihəsi ilə bağlı müzakirələr aparıb. Daha sonra geniş formatda davam ettirilən iclasda Müstəqil Dövlətlər Birliyinə üzv ölkələrin xarici işlər nazirləri 2020-ci ildə baş verən proseslər, terrorçuluğa və kütləvi qırğın silahlarının yayılmasına maliyyə dəstəyinə qarşı tədbirlər planı layihəsi, cinayətkarlıqla mübarizə və təhlükəsizlik sahəsində məlumat mübadiləsi konsepsiyası Həmçinin 2021-2023-cü illərdə idman və turizm sahəsində eləcə də beynəlxalq gənclər əməkdaşlığı strategiyasının icrasına dair tədbirlər planı ilə bağlı müzakirələr apararaq bir sıra sənədlərə imza atıblar.